Salam, hər vaxtınız xeyir, dəyərli qardaşlar, dəyərli izləyicilər. Əziz qardaşlar, bu günlərim sentyabrın 25-i. Bax, gördünüz bu sürü satırı, dəyərli qardaşlar, görsünüz. Dəyərli qardaşlar, tərtəmiz 550 baş heyvanlı, baxın. 555 heyvanlı qardaş, belə komla satılır, seysə də satılır, baxın. Ay, maşallah, maşallah. Dəyərli qardaşlar, bu heyvanlar maşınla, malla bartel olunur. Yəni, fərqi yoxdur. Görsünüz, hərəsi bir gözəllikdir. Heyvanımı yox, yəni 300 danası, bax, belə birinci qarnaq hamıta oldu, yerdə qalan ikidir. Görsünüz. Ay, maşallah, maşallah. Baxın bir belə. Heyvan yəsin adı Yusuf Əldi. Heyvan, bax, padrafa belə qızıl gelin. Baxın. Yusuf Əlin heyvandır. Kim zəng eləsə, desin Yusuf Əlin heyvanına zəng vurmuşam. Dəyərli qardaşlar. Hamısı bax belə qızılı yelindir. Hey, maşallah, maşallah. Qoyna dağda olub və Kəlbəcərdə. Çüks.